İndiyə qədər bu kanalda ancaq ənənəvi dropshippingdən bəhs etmişik. Amma dropshippingin bir növü daha var. Yəni rəqəmsal dropshipping. Rəqəmsal ya da digər adı ilə digital dropshipping əslində mahiyyət etibarı ilə ənənəvi dropshippingdən fərqlənmir. Burada tək fərq satacağımız məhsullardır. Ənənəvi dropshippingdə satdığımız məhsullar fiziki məhsullar idisə, digital dropshippingdə satacağımız məhsullar rəqəmsal formada olur. Buna misal olaraq onlayn kursları, əsərləri, elektron kitabları, proqramları və s. göstərmək olar. Hətta sizə dəyərindən qat-qat aşağı kurslar təşkil edən şəxslər də məsələn eBay kursları, Shopify kursları əslində digital dropshipping eləmiş olurlar. Bəlkə də sözləri də fərqində deyil. Rəqəmsal dropshippingin digərindən bəzi üstünlükləri var. Məsələn, burada shipping problemi yoxdur. Çünki məhsullar rəqəmsal olduğuna görə məhsulu alan alıcı həmin məhsulu sifariş verdikdən və yaxud ödənişi etdikdən sonra birbaşa məhsulu əldə edə bilər. Shipping problemi olmadığına görə, yəni shipping xidməti olmadığına görə həmin məhsullar üçün shipping xərcinə də ehtiyac qalmır. Yəni məhsulun maya dəyəri aşağı düşür və beləcə məhsuldan qazandığımız gəlir də çoxalmış olur. Və bu da öz növbəsində həm xoşbəxt satıcılar, həm də məmnun alıcılar yaratmış olur ki, bizim üçün e-ticarətdə ən önəmli şeylərdən biri budur. Rəqəmsal dropshipping etmək üçün az sonra göstərəcəyim adımları izləməyiniz kifayətdir. İlk işimiz təbii ki, niş seçməkdir. Burada bacardığımız qədər tələbat olan nişlər seçmək lazımdır. Məsələn, şəxsi inkişaf, biznes, sağlamlıq, münasibətlər və s. Növbəti işimiz həmin niş haqqında araşdırma eləmək və sata biləcəyimiz məhsullar tapmaqdır. Buna misal olaraq elektron kitablar, onlayn kurslar, video təlimlər, proqramlar və s. ola bilər. Amma burada bir şeyə diqqət etmək lazımdır ki, tapdığımız məhsulların, məsələn elektron kitabların və yaxud təlimlərin dəyişdirilməyə və satılmağa icazəsi olmalıdır. Əgər bunu yoxlamasaq, sonradan müəllif hüququ problemləri ilə qarşılaşa bilərik. Növbəti addım yeni bir məhsul yaratmaqdır. Təbii ki, biz tapdığımız məhsulları ilə birbaşa müştərilərə bu şəkildə sata bilmərik. Ona görə də tapdığımız bəzi məhsulları alırıq və həmin məhsulları bir paket halına gətiririk. Məsələn, biz şəxsi inkişaf paketi üçün bir dropshipping kursu və şəxsi inkişaf ya da daxili intizam kitabı tövsiyə edə bilərik. Bu üçünü bir araya gətirdikdən sonra biz bir paket halına gətirmiş oluruq və həmin paketi daha ucuz qiymətə müştərilərə satmış oluruq. Dördüncü addımız hazırladığımız məhsulları dizayn eləmək. Bunun üçün Canva-dan istifadə edə bilərsiniz və dizayn elədiyimiz məhsulu satışa çıxarmaqdır. Demək olar ki, dijital məhsulları bütün marketplace-lərdə satmaq olar. Əsasən də Etsy, Amazon, eBay və demək olar hər yerdə satmaq olar. Amma əgər siz dijital bir məhsul yaradırsınızsa, həmin məhsul üçün reklama ehtiyacınız olacaq. Və madəm ki, siz reklama eləməlisiniz, onda birbaşa digər marketplace-lərdən istifadə edib yüksək komissiyalar vermək məqsədilə Shopify-dan ya da WooCommerce-dən istifadə edin, öz mağazanızı yaradın və həmin mağaza daxilində məhsullarınızı satın. Ən son addımız məhsulları reklam etmək və satmaqdır. Bu zaman digər ənənəvi dropshippingdən istifadə etdiyimiz üsullardan yenə istifadə edə bilərik. Məsələn, Facebook reklamları, TikTok reklamları və s. Amma burada önəmli olan bir şeydir ki, biz bu məhsulları daha ucuz qiymətə qoya bilərik. Çünki artıq məhsulu bir dəfə almışıq və həmin məhsulda yeni bir məhsul yaratmışıq və artıq həmin məhsulun maya dəyəri artıq bizim üçün önəmli deyil. Ona görə də siz məhsulları bacardığınız qədər ucuz qoymalısınız və demək olar ki, sata biləcəyiniz minlərlə və yaxud 10 minlərlə müştəri var. Beləcə daha bir videonun sonuna gəlmiş olduq. Ümid edirəm ki, faydalı bir video oldu. Daha çox bu cür video üçün kanala göz gəzdirə bilərsiniz və yaxud yenilərini qaçırmamaq üçün abunə ola bilərsiniz. Hələlik isə bu qədər. Görüşənə dək.